Əziz Lənkəranlılar, mən Lənkəran şəhərində doğulub boya başa çatan, bütün ömrünü burada keçirən Yadigar Sadıqlı 73 saylı Lənkəran şəhər dairəsindən deputatlığa namizədəm və sizin səsinizə ehtiyacım var. Bilirəm, bir çoxunuzda seçkilərə inam yoxdur və səsinizin nəyisə dəyişəcəyinə inanmırsınız. Amma həyatda çox şeylər var ki, onlar elə ilk səhvdə nail olunmur. Bunun üçün dəfələrlə cəhd göstərmək, mübarizə aparmaq lazımdır. Sizin seçkilərdə iştirakınız və verəcəyiniz səsə mübarizədir. Tarix sübut edir ki, ruhdan düşənlər, küsənlər məğlubiyyətə məhkumdurlar. Qələbə o kəslərindir ki, onlar yorulmadan və ilk uğursuzluqlarına baxmayaraq dəfələrlə cəhd göstərirlər və bir gün mütləq, amma mütləq öz qələbələrinə nail olurlar, öz hədəflərinə çatırlar. Problemləriniz və qayğılarınız saysız hesabsızdır, bilirəm. Onların bir qismi bütün Azərbaycana aid problemlərdir, bir qismi isə sırf Lənkəran üçün aktualdır. Mən də bir Lənkəranlı kimi bu problemləri sizinlə birlikdə yaşayıram. Onların həlli yolları barədə hələ danışacağıq. Amma əsas səbəb ondan ibarətdir ki, siz nə icra məmurlarını, nə də deputatları seçə bilirsiniz. Yalnız o kəslər xalqa xidmət edəcəklər ki, onlar xalqın səsindən asılıdırlar, xalqın səsi ilə seçilirlər və buna görə də istər-istəməz xalqa xidmət etməyə məcbur olurlar. Mən müxalif namizədəm. İqtidarın dəstəyinə deyil, sizin səsinizi ümid edirəm. Və seçiləcəyim halda da iqtidara deyil, sizə xidmət edəcəyim. Sizin mənafeyinizi düşünəcəyim. Mənə etimad göstərə bilərsiniz. Heç bir qüvvə məni sizin etimadınıza dönük çıxmağa məcbur edə bilməz. Sabah övladınızın ayağına batacaq tikanları ya siz atmışsınız, ya da görüb götürməmişsiniz. Bu, İslam Peyğəmbərinin sözləridir. Gəlin, yollarımızdakı tikanları birlikdə təmizləyək. Gələcəyimiz üçün, övladlarımız üçün. İnanın ki, mümkün olmayan heç sən yoxdur. Mənə səs verin və biz bunu birlikdə edəcəyik.